E, gerçəkdən e, ağır müsibət anında, zamanında e, xalq dövlət birliyini biz şahid olduq. Xüsülə Qarabağ savaşında 7dən 70-ə hər kəs gözünü, könlünü, ruhunu ora qotladı, ora yönəltdi. Çünki hədəf qaya orada ilahi rızanı qazanmaqdı. Bayraqsız qalmış torpaqlarımıza üçrəhli bayrağın sancılması idi. Və analar beşiyinin başında e, Leyla çaldığı zaman oğluna əsəndə Mənim oğlum Fatih olacaq. Ruhunu aşıladı, tək süd vermirdi. O sevgini aşılayıb aşılayıb formalaşdıra, formalaşdıra biz o böyük zəfəri görə bildik. Allahın bir lütfüdür. Qurani-Kərim-in ayələrində deyilir ki, "Əgər siz Allah'a yardım edərsinizsə, o da sizə yardım edər." Biz haqlı bir savaşa girdik. Haqla batilinin mücadiləsində olduq. Xalq dediyiniz kimi inancı ilə, etiqadı ilə bütünləşdi. Çünki E, Mən də artıq çox ordumuzun e, imanına belədəm. Siz də Bəli, bilirsiniz. Və təbii ki, insanın şəhidlik məqamına ucaldan onun imanıdır. E, bizi düşməndən fərqləndirən tərəfimiz də budur ki, bizim cəngə girən, savaşa girən eydimiz deyirdi, ya qazi olacam, ya şəhid olacam, bitirəcəyim şey yoxdur. Qalsaq qazi. Amma tərəf qorxur, e, ürkür, ürpənir. Çünki onun şəhid diyanlarışı yox, qazilik düşüncəsi yox. Onun əlində bizim kimi bir inancı yox, bir kitabı yox. Və belə bir kəfəranın bu torpaqların üzərində 30 il köstəbəvəklər kimi dəlif dəyməsi, Uhaniyanın səddinin qurulması bağışdarsız hüquqla kimi idi əslində? Onun arxasında böyük generaların fikirləri məfkurəsi vardı və Azərbaycan xalqı sadəcə ermənlərlə savaşmadı. Dəmir yumuruq ordakı böyük bütün sındırdı ərməni bütününü sındırdıqdan sonra dünyada görürsüz bütə meylli xalqlar, millətlər o bütsinəndən sonra yardıma başladılar. Biz burada görürük bütə istəyiş edənlə Allaha ibadət edənlərin fərqini. Baxın, Azərbaycan xalqının e, bu böyük qəhrəmanlığı nədən, hardan gəldi, formalaşdı? E, Bəli, formalaşmasının səbəbi onun e, daxilindəki imanıdır, onun ehtiqadıdır. Onun əlindəki olan kitabdır. Bizim ədəbiyyatlarımızın, bizim şairlərimizin, müəllimlərimizin, bu sahədə olan söz sahibli insanlarımızın təbii ki, formalaşdırdığı bir e, məfkürə vardı. O da e, bu zillətə son qoymaq və Qarabağdakı bu ümid işığını yandırmaq. Bunun üçün bəyəx söylədiyimiz kimi e, bizim oğullarımız e, bəlkə də Qarabağ savaşını, birinci Qarabağ savaşını böyük bir əksəriyyət görməmişdi. Onlar Qarabağda doğulmamışdılar. Siz bayaq dediniz vətən sevgisi harda? Allahın bülğətidir. Ola bilsin ki, bir insan bir torpaqda böyüsün, doğulsun, orada vəfat eləsin. O demək deyil onun vətənidir. Vətən uğrunda can verilir. Vətən bizim əcdadımızın bütününü öz bətinində daşıyır. Milləti də belində daşıyan, mədəniyyətini, kültürünü, imanını, etiqadını varlığı olan bir yerdir. Onun uğrunda əgər can verilirsə, insan şəhid olur və o uğurda təbii ki xalqımızın evladları şəhid oldular və biz bir cümlə söyləyirik ki şəhid verilmir. Şəhid qazanılır. Biz 30 min dəyər qazandıq və tariximizin səhifələrini şəhidlərimiz, qazilərimiz dastanlarla doldurdular. Sabahki nəsil bunu qayıdıb oxuduğu zaman qürur duyacaq. Necə ki biz qürurlanırıq, fəxər hissi ilə tariximizi oxuyacaq. Çünki orada məyusluq görməcək. Orada qəhrəmanlıq görəcək. Orada əiddilik görəcək. Orada mətanət görəcək. Bir cümlə söyləyeyim sizə ki, şəhid şəhidi gözünə baxanda tanıyır. Onun cənnət qoxusunu alır. Qazilər uzun illər bir yerdə yatıb durmuş əiddlərdilər. Onlar bir baxışdan bir-birini anlayan insanlardı. Və biz həmişə bu duanı edirik ki, Allahım, gecə-gündüz o bərk qoxuyan sənərlərimizdə şərəfimizi, namusumuzu qoruyan əskərlərimizi hibz elə. Alın. 10 milyonluq bir xalq əsində 44 gündə ordumuzla bir yerdə oldu. Xatırlayırsınız, 90 Bə yaşında yaşlı bir babamızı, atamızı əli əsəsi aldığı təqəddü cəfədə savaşan oğullara göndərməsini və ya da bir şey idi, səhər-səhər yumurtanı pendirlə bərabər əskərlərimizə təhsil edən balacalarımızı gördü. Yəni bayaq söylədiyiniz kimi oğlu şəhid olub evinə gəldiyi zaman şəhid anası kimi davrandı. Mətanətini ortaya qoydu. Baxın, bu duruş, bu dayanış, bu dirəniş gücümüzü artırdı. Əslində bu imandan qaynaqlanan iman dünəşinin insanın könlünün coğrafiyasına fərqli bir gücü salması ilə insan bu əlif qamətini əymir. Yalnız Allah qarşısında deyir.